Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vessalamu ala rasulillahi va ala alihi va ashabihi ecma'in. Amma ba'd. Əziz möhtərmə müəllimlər, Allah subhanahu va taala-nın adları barəsində növbəti dərsimizə davam edirik. Bu gün isə toxunmaq istədiyimiz məsələ is Allah subhanahu va taala-nın adları, adları özünə məxsus olan adlardır və həmçinin bu adlar onun yəni həzmətinə layiq olan adlardır. Qayda, Allahın adları özünə məxsus və onun həzmətinə layiqdir. Onda da Allah subhanahu və taala minçə ayələrdə ə, adlar deyəndə bunu özünə nisbət eləyir. Vallilahi'l-əsmâ'l-hüsnə fədu'ûhü bihâ. Allahın gözəl adları vardır. Gözəl adlar Allah'a məxsusdur. Bu adlar ilə ona dua eləyin. Allahın eee yani Allah'a məxsusdur deməsi burada xüsuslugu bildirir. Və həmin üçün Allah Sübhana və Taala-nın yəni, da sifətləri də, sifətlər də ona məxsusdur. Və həmin üçün Allahın bu adlarda heç bir ortağı, heç bir bənzəri, heç bir şəriki, heç bir tayi bərabəri yoxdur, heç bir misli yoxdur. Allah Sübhana və Taala ola bilsin ki, bəzi qullarına adlar versin. Lakin Bu atlar qullara məxsus olan atlardı. Qullara nisbət o adlar ki, Qurani-Kərimdə qullara nisbət olunur, o onların özünə məxsusluğu bildirən bir atlardı. Ki, yəni onların halına uyğun olan atlardı ki, qulda zəiflik var, naqislik var, eybi var və sərvi ilə axır. Yəni bunlar ə, qullara nisbət olan atlardı. Yəni bunları, yəni aydın, yəni aydın etmək üçün qulaq asanlara məqsədimizi bildirmək üçün buna aid bir çox misallar çəkə bilərik. Məsələn Allah Sübhana və Taala nəfsini həlim adlandırıb ki, Allah Sübhana və Taala buyurur: "İnnehu huves semiu alim." Həqiqətən də o ə, eşidəndir, görəndir, ə, eşidəndir, biləndir. Hamsin də biz o qulların da əlim adlandırıb. O bəşəruhu bi gulam-ı alim. Ona elimli bir uşağı ilə müjdə verdilər. Yəni ona İshaqı elimli olan İshaq ona müjdə müjdə verdilər. Lakin elin Allah subhanahu va taalanın ilmi bunda heç bir yəni yəni sahillik və ondan heç bir eee unutqanlıq və heç bir naqışlıq daxil ola bilməz. Lakin eee bəşər övladının elmi isə bunun əksidir. Bəşər övladının ilmində naqışlıq var. Nəzərlə Allah subhənu və təala bura gəlmə. O titu minəl almi illa qalila. Sizə yalnız az bir bilik verilmişdir. Və həm içində o ilmli olmamışdan qabaq cahil idi. Zekan laz va gəllə buru ki vallahu axracakum min motoni ummahatikum la lə ta'lamunun shay'a Allah sizi analarınızın bətindən çıxartdı və siz heç nə bilmirdiniz. Və həmçinin də insanın elmi eee yəni sonunda zəiflikdir. Nə zamansa zəifləyir, nə zamansa tükənir. Dəzək ki Allah subhanahu va taala buyurur ki umminkum Mən wirdu ila arzal al-umr likay la ya'lam ba'da 'ilmin shay'an Sizlərdən bəziləri vaxtı ilə bildiyi şeyləri unutsun deyə ömrünün ən rəzil çağına çaxtırılacaq. Həqiqətən Allah biləndir, hər şeyə qadirdir. Həmsə Allah subhanə və təala nəfsini həlim adlandırıb, necə ki Allah azza və cəla buruş innahu kana haliman ghafuran. Həqiqətən o həlimdir, bağışlayandır. Və bəzi qullarının da həlim adlandırır. Təbəşşərnahu biqulamin halim. Biz e, ona həlim xassətlə bir uşaq bir oğlan uşağı idi, onu müjdələdik. Yəni İsmailə ona verdik. Lakin insan övladının həlimliyi təbii ki Allah Sübhana və Taala onun həlimliyi kimdən deyil, Allahın yumşaqlığı kimdən deyil. Və sonuncu Allah Sübhana və Taala Deməli, e, əyy yəni Allah subhanahu və təala kitabında öz sifətlərini və həmçində e, qullarının bənzər sifətlərini, yəni buna bənzər sifətləri öz kitabında qeyd eləyir. Məsələn, Allah subhanahu və təala e, nəfsinə e, istək məsfinini verib, qullarının da ə bununla adlandırır. Nəzəkatullah azza vəcə ilə buyurur ki: "O mətəşəunə illə en yeşə Allahu rabbul aləmin." Alənarəbb Allah istəmədiksə siz istəy bilməzsiniz. Həmçinin Allah subhənu və təala başqa bir ayədə insan surəsinin 30-cu ayəsində buyurur ki: "O mətəşəunə illə en yeşə Allah." Allah istəmədiksə siz istəy bilməzsiniz. Həmçinin Allah subhənu və təala nəfsinin iradə vəsfi verir və qulların da bu vəsfi qullarına da bu vəsfi verir. Nəzər ki o buyurur ki: "Turiduna arada dunya wallahi yuridul axira." Allah subhanahu va taala buyurur ki, siz dünya mənfəətlərini istəyirsiniz. Allah isə axirətini axirəti qazanmağınızı istəyir. <coughs> və həmçində Allah azza ve celle Maide surəsinin 54-cü ayəsində buyurur ki: يا أيها الذين آمنوا من يرتد منكم عن دينه فسوف يأتي الله بقوم يحبهم ويحبونه أذلة على المؤمنين عزة على الكافرين يجاهدون في سبيل الله ولا يخافون لومة لائم ذلك فضل الله يؤتيه من يشاء والله واسع عليم. إيمان لار هرشم Allahun nəbəsinə özünün sevdiyi və onu sevən möminlərə qarşı mülayim, kafirlərə qarşı sərt, Allah yolunda cihad edən, vətəni edənin tənəsindən qorxmayan bir cəmaət gətirər. Bu Allahın lütfüdür. Onu istədiyinə verər. Allah hər şey əhatədəndir, biləndir. Sonra da Allah subhanahu təala öz nəfsini ə, nəfsinə razılıq və, vəsfini verib, həmçinin də qullarının vəsfini verəndir. İnşallah Sübhana və Taala, bura səddiyallah anhum və radu anh. Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Bu kimi misallar Qurani-Kərimdə çoxdur. Ona görə insana lazım olandır ki, vacib olandır ki, Allahın ad və sifətlərini, Allahın isbat etdiyi kimi isbat eləsin və həmçinin də məxluqata bənzətməkdən Osağ dursun çünki bu əhlüsünnənin şərəflərinin sifətlərindən deyil və əgər kimdəsə ki Allahın nə quvvəsi, istəxvur Allahın nə quvvəsi, nə sevgisi, nə razılığı, nə elmi var, təbii ki bu insan ə, təbii ki bu insan inkarçıdır, müaddilədir. Və yox əgər yəni digəri sanki yəni inkardan çıxıb İsbata girmək istə, lakin yenə də yenə də azğınlığa düşür. Məsələn, o deməsi ki, elmi, elmim kimi, qüvvəti, qüvvətim kimi, sevgim kimi, razılığı, razılığım kimi, əsər və vəlahi axır bu insan Allahı bənzətmiş olur məxluqa. Bu insan isə müşebbeh, mushəbih, müşebbehatin mümessilidir. Lakin haqq olan isə insanın isbat etməsi, oxşatmaması və həmçinin də Allah, ə, yəni Azza və Cəllani, Allah Sübhana və Taala'nı yəni ona aid olmayan şeylərdən uzaq edib və həmçinin də ə, yəni altı və sifətlərini inkar etməməsi. Məsələn, bu gün günümüzdə ən çox baş verən şeylərdən biri, məsələn, ə, Allah Sübhana və Taala-nın əl sifətinin inkarı. Çoxları bunu inkar edirlər. Və hətta dediyimiz kimi bəziləri keyfiyyət verir, təbii ki, bunlar Allah məxluvatına bənzədənlərdir və bəziləri isə güya e, yəni bənzətməkdən çıxıb güya haqq bir yola düşmək istəyir, lakin əslində bu azılıq yəni ən, yəni ən çirkin azılıqlardan biridir ki, Allah subhanə və təalanın əlini inkar edərək buyurur ki, Yəni Allah Sübhana və Teala'nın Quranda dediyi xalaqtu biyedi, yəni bu kimi ayələr el deyil, qüdrət mənasını verir və sərvelə xır. E, bunlar da təbii ki, e, yəni açıq-aydın ərəb dilində e, təmizbindən kəlmələrin, yəni batil yerə yozumudur. Ona görə insan çaşmamalıdır ki, sələflərin ineytiqalı onunla ibarətdir ki, onlar təhrifə yol verməzlər, həm də inkar etməzlər və keyfiyyət necəlik verməzlər və həmçinin də məxluqa bənzətməkdən uzaq olurlar. Və sonra isə toxunmaq istədiyimiz məsələ Allahın adlarının sayı, Allahın adlarının sayı, Allahın adlarının konkret olaraq sayı varmı, yoxsa ki, yəni Allahın adları çoxdur, yəni bizə bəlli olmayanlar da var. Təbii ki, ə, sünnədə və açıq sünnədə, sünnədə gələn dəlillərdə həmsində bir çox dəlillərə baxsaq görərik ki, həqiqətən də Allahın adlarının, yəni müəyyən bir həddi yoxdur. Yəni konkret olaraq müəyyən bir ə, rəqəm ə, yəni yoxdur. Məsələn, ə, biz peyğəmbər sallallahu əleyhi və səlləm Məsələn hədislərə baxsaq, Allah Resulü sallallahu əleyhi və səlləm hədisinə baxsaq, deməni Ayşə anamız ə, radiyallahu anha, Allah məumdan və atasından razı olsun. Deməni bu rüya ki, mən bir gün Allah Resulü sallallahu əleyhi və səlləmin yəni ə, yanımda tapmadım və əlimi məhsə tərəf uzatdım və görüm ki, Allah Resulü sallallahu əleyhi və səlləmin əlim, Allah Resulü sallallahu əleyhi və səlləmin ayaqlarının altını dəyidir və onun ayaqları bir-birinə birləşmişdi. bir-birinə birləşmişdi və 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 o belə buyururdu ki: Allahumma a'udzu biridaqik min sakhatik və bimuafatik min uqubatik və a'udzu bik mink la uhshit thana anlik anta kima athnaita ala nafsik. Allah Resulullah sallallahu əleyhi və səlləm deyərdi ki: "Allahım, qəzəbindən razılığına, cəzandan sonra bağışlanmağına sığınıram." səndən sənə sonra mən səni layiqincə tərif edə bilmərəm. Sən özün özünü tərif etdiyin kimisən. Yəni bu bu hədislərdən biridir ki, Allah subhanahu va taala-nın bizə bəlli olmayan bir suxatları var. Həmçinin də başqa bir dəlillərdən biri uzun olan şəfaət hədisidir ki, deməli Deməli Allah Rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki, Allah subhanə və təala məndən qabaq, yəni heç kəs etmədiyi bir əslıq iş şey edəcək və mənə yəni öz gözəl həmsanalarından ilham edəcək. Yəni bu hədis, yəni dəlildir ki, dəlildir ki, o gün Allah subhanə və təala peyğəmbər sallallahu alayhi ve sallama elə bir yəni ad və sifətlərini onun üçün yəni açacaq ki, göstərəcək ki, təbii ki onlar yəni yəni təbii ki Quran və sünnədə varid olmayan ə, yəni atlardı ad və ad və sifətlərdir. Buna şək yoxdur. Və həmsinin də deməli ə, başqa bir dəlillərdən biri Ə, e, deməli Abdullah ibn Masuddan gələn hədisdə Allah Rəsulullah sallallahu əleyhi və səlləm e, belə deyirdi ki: e, "Mə əsaba", e, deməli Allah Rəsulullah sallallahu əleyhi və səlləm hədisində buyurur ki, "Mə əsaba əbden həmmun və la hazanun", fa qala "Allahumma inni abuduka e, ibnu abdik və ibnu amatik nasiyyati biyadik" ماض في حكمك عدل في قضاؤك أسألك بكل اسم هو لك سميت به نفسك أو علمته أحدا من خلقك أو أنزلته في كتابك أو استأثرت به في علم الغيب عندك أن تجعل القرآن ربيع قلبي ونور صدري وجلاء حزني وذهاب همي إلا أذهب الله همه وحزنه. hujnəhü və hu əbdələhü məkanəhü fəraha. Deməli, Allahın Resulü sallallahu əleyhi və səlləm buyurur ki, deməli elə bir yəni qul yoxdur ki, onun başına kədər, üzüntü gəldiyi zaman belə desin və desin ki, "Allahım, mən sənin qulunam, sənin qulunun oğluyam, sənin kənizin oğluyam, ixtiyarım səndədir." Mənim baramda verdiyin hökm kəsərlidir. Bəxş etdiyin tali ədalətlidir. Sənə özün verdiyin yaxud öz kitabında nazil etdiyin məxluqlarından birini öyrətdiyin yaxud öz yanında saxladığın qeyb elmində malik olduğun bütün adlarla, yəni 4. özün verdiyin kitabında nazil etdiyin məxluqattan kimlərə söhrət etdiyin. 4-cü isə öz yanında saxlayıb qeyb elində maraq olduğum bütün adlarla yalvarıram ki, Qur'anı qəlbimin baharı, köksümün nuru, qəmimdə, mə narahatlığımda xılaşılmaz səbəb elə və Allah subhanə və təala onun hüznünü arıdan qaldırar və onun yerinə ona fərəh verər, sevinç verər. Həmsəminə qəimə ruhumullah gətirək, Allah, Allah subhanə və təala atların üst hissəsinə böldü. Yəni, yəni özünə bir yeri atlar və bunu istədiklərini öyrədiyi mələklər və qeyrlərinə, lakin bunu kitabda endirməyib. Və ikinci qism isə ə, kitabda endirib və bunu deqollarına bəyan eləyib. Və üçüncü qism isə onları üçüncü qism isə ə, deməli öz yanında saxlayıb qeyb elmində və yalnız onun bildiyi atlardır və bundan heç kəsin xəbəri yoxdur. Bundan heç kəsin xəbəri yoxdur, yalnız ondan başqa. Ona görə də bu e, dəlillər açıq-aydın onu göstərir ki, deməli Allah Azzavəgəllənin atlarının müəyyən, yəni sayı konkret olan müəyyən bir sayı heç kəs, e, yəni e, dəya bilməz. E, amma oçı qaldı. Buxarı müsnənə gələn hədisə ki Allah azza və cəllənin 100-dən e, 1 əksi, yəni 99 adı var ki, bunları sadalasa cənnətə girər. Təbii ki, bu e, yəni bu adların konkret e, sayını, yəni bəlli edən hədislərdən deyil. Yəni bu hədis sadız olaraq, yəni e, belədişte, yəni e, təşviq baxımından e, bu adların fəziləti Fəzletinə subut olan hədislərdən biridir ki, yəni insan 99-nu məsələn, yəni onları öyrənir və bu da onun fəzletinə dəlailət edən hədislərdən biridir. Yəni ümumən bu hədis, bu hədis cənnətə girmək üçün yəni verilən bir xəbərdir. Lakin Allahın adlarının konkret olaraq müəyyən sayının xəbəri deyil. Məsələn, belə bir misal gətirə bilər ki, məsələn, bir insan deyir ki, məsələn, mənim 99 manatım var. Mən o 99 manatı 99 manat sədəqə üçün ayırmışam. Yəni bu o demək deyil ki, onun 99-unun artıq evdə pulu yoxdur. 99-unun artıq evdə pulu yoxdur. Ola bilsin ki, onun əlavə pulu da var, 10 manatı var, daha çoxu var və s. lakin yəni lakin 99-unu niyə görə deyir? Çünki o deyir ki, mən bunu sadəgəyə verəcəm. Həmçinin İmam nəhu rahulla buyurur ki, alimlər ittifaq edib ki, bu hədis, dediyimiz bu hədis, 99 ədədi barəsində kəsən hədis, yəni konkret sayı deyil. <coughs> Və həmçinin də, yəni burdakı məqsəd odur ki, murad odur ki, yəni cənnətə girmək üçün verilən bir xəbərdir. Dəyişdirdiyimiz kimi, bu qaydələrimiz kimi konkret adların müəyyən bir saydan ibarət olması xəbər deyil. Ona görə də, yəni biz yuxarıda dedik ki, əsəlukə bikulli ismin saməytə bihə nəfsək awəstəərtə bihə fi ilmi fi ilmi fi ilmi gayıbə əndək. Nəzə şə Allah rəsulullah sallallahu əleyhi və səlləm, yəni keçən hədisdə nə elədi? yaxd öz canında saxladığın qeyb elmində malik olduğun bütün adlarla yalvarıram. Sənə yalvarıram. E... Həmçinin sən, Şeyx Hüseyn Mütəmmimə Rəhməhullah da yəni, gözəl bir e, kəlamı var ki, Bülqəm bu e, şəxsəm Mütəmmim Rəhməhullah buyurur ki, e, əgər yəni bir insana değilsə ki, yəni sən e, konkret olaraq ancaq anca, yəni təbii ki, insan Quran və sünnədə gələn atlarla Allah dua eləməlidir. Yəni ona deyilsə ki, sən Quran və sünnədə gələn atlarla Allah'a dua elə. Onda onda bu atların sayı 99-dan çoxdur. Onda bu atların sayı 99-dan çoxdur. Sonra isə Yəni burda bir məsələni qeyd etmək olar ki, ola bilsin ki, bəzi alimlər 99 adı barəsində 99 adı bir kitabı yoxsun və yaxud da digər alim 99-un artığını yığsın və sərveləxər onun ictihadına görə, araşdırmasına görə, ictihad yoxdur dost, araşdırmasına görə və və həmçinin də deməli Lakin bu demək deyil ki, ola bilsin ki, bəziləri bəzi adlarda muvafiq olsunlar və digəri ondan daha artığını tapsın. Burada əsas olan ibrət odur ki, əsas ibrət odur ki, 99-dan artığını, yəni yazan və onu araşdırıb tapan kitabbaşının nə də əsas ibrət odur ki, bu ad, bu ad səhv olsun. Ə, yəni, ə, yəni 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 naçlarda vardı olsun, kitab və sünnədə vardı olsun, ayaq üstə duran yəni bir təhəllü olsun. Təbii ki, belə bir halda, təbii ki, ə, yəni 99-dan da artıq kimlərsə adları qeyd edilibsə, elhamdülillah. Əsas odur ki, bu ibrət odur ki, kitab və sünnədə səhih dəlillərlə vardı olsun səhədlərlə varid olsun. Və sonra da deməli burada yəni 99 deyilməsinin məqsəd, dedi ki, burada yəni fəzillət ondan ibarətdir ki, insan özündə bir yəni bir yəni bir hərəkət yəni hərəkətli olsun Allah Sübhana və Taala ad və sifətlərini öyrənməkdə atları öyrənməyə davamçılığında, yəni ə, bu atları yəni beləlikdə yerinə yetirməkdə, onları gerçəkləşdirməyə hər hal olsun, şiddətli dərəcədə həris göstərsin və sərbədlə. Axı burada məqsəd odur. Lakin ə, bəzi insanlar görürsən ki, onlar xəta yol verirlər. Deməli, ə, deməli onlar 99 adı götürürlər. Onlar deyirlər ki, onun qəlibdə, e, elə qəlibdə ishar olması və müəyyən vaxtlarda, xüsusi vaxtlarda tələffüs edilməsi və həmçinin də bəzən görsən ki, e, yəni səhər və bir də axşam atlar başlar saymağa, lakin görürsən ki, nə atlarım atları, atları anlayır, nə də onların mənasını başa düşür nədən onlar haqqında tədəbbür eləyir, nə dəlillərini bilir, nə də o adların onun tələb etdiyi şeylərdən xəbəri var. Ə, və həmçində o adları gör, görürsən ki, əməl etdirmir. Yəni quru-quru sadəcə boş-boşuna, yəni ə, yəni o adları tələffüs eləyir. Tələffüsdən ibarət olur, hərflərdən ibarət olur bu bu insanın ə, yəni hərəkəti. Və görürsən ki, nə bir atdan anlaşı var, nə bu atlar əməl eləyir, telemetri şeylər əməl eləyir. Ona görə də lazım o'dur ki, insan bunları fəhm eləsin, mənalarını bilsin, orada ki, murada başa düşsün. Lakin burada başa düşməyin məqsəd səlim, sağlam, səhih, düzgün formada başa düşmək. Və ona görə də, yəni bunu niyə görədirik? Çünki insan sağlamdır ki, ad və sifətlər məsələn əhlüsünnənin etiqadı üzərində olsun sərlərlə niyyət qadə üzərində olsun və sonra da bildiyi adlara, e, yəni o adların tələb etdiyi, tələb etdiyi şeyləri yerinə yetirsin, əməl eləsin. İbnəl-Qayyim rəhiməhullah Bədail-Fəvait məsələn buyurur ki, Allahın adlarını sadalamaq, e, yəni onları təkmilləşdirmək, onları gecərləşdirmək bununla insanın o, e, yəni Allahın o ona verdiyi e, yəni o fəzliyyətə nail olması, yəni cənnətə girməsini istəyirsə insan üç şeyə diqqət etməlidir. Birincisi ləfzləri e, sadalamalı və sonra isə mənalarını başa düşməli, dəlillərini anlamalı. Üçüncü isə üçüncü isə o adından Allah'a dua etməlidir. İstər bu ibadat duası, istərsə də bu e, tələb duası olsun. Sonra isə ad və sifətlər məsələsində e, bəzi e, yəni şeylər var ki, insanlar onlardan e, uzaq olmalıdır. Xürafə şeylər, e, xürafatlar. Ona görə insan bilməlidir ki, Allah Sübhənəhu vətəalanın adları məsələsində insan bilmədiyi şeyi danışmamalıdır. Və e, Yəni ağıllı insana kifayət edərək ki, ancaq bildiyi şeyi danışsın. Quran və sünnədə varid olan ad və sifətlər barəsində danışsın. Və ona görə də görürsən ki, çox insanlar <coughs> yəni ona yəni lazım olmayan məsələlərə girişirlər, bunlara qarışırlar. Kitab və sünnədə varid olmayan şeyləri insanlar arasında çıxardılar. Allahın ad və sifətləri barəsində e, yəni yeni-yeni şeylər uydururlar və insanların arasını e, yəni qəribə bir şeylərlə çıxınlar, yeniliklərlə çıxdılar. Sanki belə insanlar heç Allah Sübhana və Taala'nın ad və sifətləri barəsində olan o təhlükəni hiss eləmirlər və ad və sifətlərə e, yəni <coughs> hörmət qoyulmalıdır. Bunu insanlar sanki, yəni dərk edəmənlər, düşünmənlər. Ona görə də yəni insan çaşmandır ki, ya məsələdə diqqətli olsun, ədəbli olsun. Məsələn, məsələn, bu gün məsələn, ola bilər ki, bəziləri Allahın məsələn, müəyyən bir adını çıxardır. Məsələn, Rəhman adın və deyir ki, məsələn, Rəhman adıdır ə qulağın, məsələn, şəfadır, bu adı 100 dəfə deyinlən. Məsələn, ıı, Allahın rəhəmədi, məsələn, insanın gözünə şəfadır, bunu 100 dəfə deyinlən və sərvələ xər və belə insanları yenə yəni, ağzdırullar, hansı ki, bu heç bir yerdə varid olmayıb və nə Quranda, nə də sünnədə belə bir şey varid olmayıb. Buna heç bir dəlil yoxdur. Nə ıı, qoyulmuş zikirlərdə, nə də vardı olan e, o yəni ruqiyələrdə insan bunu tapa bilməz. Ona görə də belə insanlar e, bu şeyləri e, insanlara öyrədənlər insanları e, yəni iki şeydən məhrum eləyir. Birincisi insanları deməli məşru buyurulmamış, şəriətdə qoyulmamış bir şeyə salırlar və onları oraya daxil edirlər. Bu da təbii ki dində olan yenilikdir, dində olan bidətdir və dinimizdə birlərdən uzaqdır. İkinci isə, ikincisi insanları varid olan zikirlərdən və varid olan ruqeyədən, kitab və sünnədə varid olan zikr və ruqeyələrdən insanları məşğul edirlər. İnsanları bundan uzaq saxırlar. Və həmsinə də bəzi insanlar yəni o xırafatlardan, məsəl Allah subhanə və təalanın adlarını maşina qoyurlar vaxta e, yəni qapıya vururlar ki, e, ki yəni evi qorusun, evi həsəddən, gözdən, bu kimi şeylərdən mühafizə eləsin. Təbii ki, bu da şəriətdə yəni qoyulmayan bir aməllərdən biridir. Kitab başında vardı olmayan bir şeydir bunlar. Dinə gətirilmiş yeniliklərdir. Ona görə e, yəni dəlillər əksinə ona tələlat eləyir ki, onu bildirir ki, yəni bu şeylər qadağan olunmuş şeylərdir Necə ki, Hədisdə keçdik kimi peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, eee Allah gözdən qorunmaq üçün nəsə asan adamın işini tamamlamasın. Və bunun kimi hədislər çoxdur. Yəni ona görə insan bu şeylərdən diqqətli olmalıdır. Və həmçinin də bəzi insanlar Allah subhanə və təalənin adlarını eee yəni gözəllik üçün eee yəni deməli divarlara yazırlar, mənzərə üçün divara yazırlar və yaxta lövhələr yazırlar, müxtəlif şəkillərdə və ona bəzəklər verirlər. Yan görəsən bəzəklər və sərvelə oxur. Yəni yəni hətta o o lövhəni görən insan onu tərifləsin, eləsin, o lövhəndir çünki nə gözəl lövhədir, divarda nə gözəl yazıblar bəsər və vələ oxur. Yəni burada məqsəd mənzərədir. Amma o çıq qaldı. Əgər insan qələblərə təsir istəyirsə, qələblərə toxunmağını istəyirsə bu kimi şəxslər insan ə, onları özündə gerçəkləşdirməlidir. Özündə gerçəkləşdirməlidir, onları öyrənməlidir, onları başa düşməlidir, əməl etməlidir və sərvelə axır şəriə buyurulmamış yollarla yox. Şəriətin buyurduğu yollarla Allah subhənu və təlanın ad və sifətlərini öyrənmək lazımdır. Sonra da ə, yəni İmperiyalı insanlar məsələn Allah subhanahu yani o hadisi götürlər ki, Allahın 99 adı var. Və əzləri görürsən ki, ə, yəni ə, yəni artıq yəni, o dərəcə çatıblar ki, məsəl üçün yəni səhər-sər yuxudan duranda səhər-sər yüzün birdən oxuyur. Axşamda o birisini oxuyur. Ə, səhər 99-u, axşam 99-u oxuyur. Ə, namazda ə, salam verdikdən sonra əsər və laxır. Bəziləri görürsən ki, bir adı 10 dəfə təkrarlar, bir adı 100 dəfə təkrarlar. Bunlar təbii ki, varlıq olmayan, müxtəs dinə gətirilmiş yeniliklərdir. Ona görə dinimiz bizi belə şeylərdən qadağan eləyib. Dinimiz bizi belə şeylərdən qadağan eləyib. Ona görə də, yəni insan bu məsələlərdə diqqətli olmalıdır. Yəni özündən ixtihatlar yol verməli deyil. Quran və sünnəyə Ə, yəni sökənməlidir bu şeylərdə. Hətta Allah qorusun bənzərləri görürsən ki, yəni o qədər xürafatlara varıblar ki, ə, yəni hətta yəni sehrbazlar bunu özlərinin iddia edirlər ə, ki, ə, yəni onlar məsələn deyirlər ki, məsələn ə, yəni Allah subhanahu va taala-nın müəyyən bir adını götürürlər və deyirlər ki, hə, məsələn mən bu adla yəni başqalarına təsir edə bilərəm və həmçinin də yəni o gizdin qalan şeyləri açıram və həmçinin də yəni bu kimi şeylər, yəni yalan şeylər artıq başdırlar özləri özlərində yəni iddia elməyə və görürsən ki, bunların çoxusu seherbaz və kahlinlərdir. Allah Sübhana e, yəni, e, və Taala'nın yəni adlarından oynayırlar. Bu Allahın dininin açılmış iftiradıdır və vəftandır. Belə yəni avam, cahil müsəlmanlar da, elimsiz müsəlmanlar da bilmirlər və e, yəni belə insandan arxası ilə gedirlər. E, və və elə bilirlər ki, bu elə dinin özüdür, dinin əslidir bəzi insanların cahilliyindən istifadə edirlər və onları azdırırlar. Amma insanlar həqiqətən bilməydilər ki, bu şeylər Allah Sübhanahu Teala dinində yoxdur. Əksinə bunlar Allah'a qarşı iftiraddır, bəhtdandır. Açığaydın insanlar bu məsələlərdə diqqətli olmamalıdılar. Və həmçində başqa məsələlərdən biri, yəni bu gün məsələn bəziləri Allah subhanahu wa taala-ya e, ni yəni, e, dua aliyəndə dua aliyəndə deyirlər ki, e, ey Allahın rəhməti, ey Allahın məğfirəti, ey Allahın izzəti, ey Allahın üzü, ey Allahın əliyyə və sərvel-əxir. Təbii ki, bunlar da e, xətalarından biridir. E, ona görə insan dua aliyəndə, yəni Allahın adlarından istəməli birinci növbədə məsələn, e, məsələn, ey razza qonun Allah, əsas ey Bağışlan Allah, əməli bağışlar. Yəni bu kimi şeylər insan Allah Sübhana ta və Taala-ya dua eləməli və həmçində xətalardan biri ə, yəni insanlara yəni yəni Allahdan qərerlərinin quladı verilməsi, məsələn, Kəbənin qulu, Əmronun qulu, ə, yəni bu gün yəni günümüzdə olan pir qulu əli qulu, vəli qulu və sərvelə xır hansı ki, bu qulluq Allahdan başqasına edilməlidir. Çünki Allah Sübhənə və təala e, yəni bu Allahın e, rububiyyətində, uluhiyyətində ona qoşulmuş şəriklikdir. Çünki Allah Sübhənə və təala e, məxluqatı yaradandır. Allah e, yəni hər bir kəsin e, mələkidir, hökmdarıdır. Ha biz bizlər hamımız isə əbid insallah subhanu və təala'nın yəni kiçicik qullarıyıq, balaca qullarıyıq. Ona görə də e, yaradmaqda, izad etməkdə tək olan Allahdır. Və Allah subhanu və təala insanları yaradıb ki, onu e, yəni onu təkleşdirsinlər və ibadətdə tək ona ibadət eləsinlər. Yəni bu kimi xətalar var və həmçinin də və həmçinin də bu gün xətalardan biri, bu gün çoxalan xətalardan biri, e, yəni Allah Sübhana və Taala'nın e, adları yazılmış vərəqələrin, kitab səhifələrinin və məsələn, məsələn, jurnalların e, ayaq altında gəzməsi, zibilliklərə atılması və sər və la. Ona görə insan e, bu şeylərdən, bu şeylərə diqqətli olmalıdır. Allah Sübhana və Taala Atlara hörmətlə yanaşmalı, onlara hörmət etməlidir. Qayğı göstərməlidir atlara. Hətta baxın, Allah Rəsulullah sallallahu alayhi və sallam hətta ayağı yolunda olanda belə o, ə, yəni salama belə cavab verməzdi. Çünki Allahın atlarına olan ehtiramdan idi. Allahın ə, yəni atlarını qoruyub saxlıyırdı. Ona görə nəzə insan yəni Allah subhanə və təala-nın atlarının ayaqları altına ata bilər, zibilliyi ata bilər və sərvelə xır. Ona görə adam Bu şeyləri tapanda, yerdən tapanda onu dərhal yerdən götürməliydi. Allahın ıı, bu şüarlarını uzaq tutmağa daxil deyə ona görə Allahın ağlan hörmətdəndir. Buna görə insan görə onu, yəni təbii ki bu bu gün bizdə yoxdur. Yəni xaş olan yerlər var. Ora ıı, Allahın adları olan yer, ıı, Allahın adları olan vərəqlər, kağızlar, kitablar və sər və ora atılır. Amma bu gün insan onu götürüb, yəni yandıra bilər. Hətta ə obuşey e, zibil dillərə getməsin. Və sonuncu məsələdən isə Allah Sübhana və Taala'nın ad və sifətlərinin e, yəni bir-birindən olan e, üstünlükləri. Yəni e, Quran və sünnədə Quran və sünnədə elə e, yəni e, adlar var ki, elə Allah Sübhana və Taala-nın ad və sifətləri var ki, e, təbii ki, bunlar hamısı bir-birindən fərqlənir. Biri digərindən üstündür. Nəzəkatullah Rasulullah sallallahu əleyhi və səlləm dediyi kimi hədislərində Allah kaqal həqiqətən Allahın əzəmətdir. Ən əzəmətli ismi var. Kim bunun dualayarsa duasını cavab verirlər, kim istəyərsə istədiyona verirlər. Və həmçində, yəni bu kimi dəlillər, şəxsən ümmetə mərhəmətlə buyurur ki, əgər kimdəsə ki Allahın ə sifətlərinin yəni bir-birindən üstünlüyü yoxdur. Ə, yəni bu sözün heç bir ə, yəni əsası yoxdur, heç bir dəlili yoxdur. Ə, yəni Allah Sübhənəhu və təa ad və sifətləri ə, yəni müxtəlifdir və hər birinin ə, yəni hər birinin bir fəziləti var. Ə, necə ki bu kitab və sünnədə və icmada və həmçində ağlın varid olmuşdur. ə Buna aid, yəni, äh, e, dərillər çoxdur. Peyğəmbər e, e, sallallahu hədislərindən äh, dərillər çoxdur. Yəni necə ki, Abu Davudda kəsən hədisdə Allah rəsulullah sallallahu əleyhi və səlləmin, Allah rəsulullah sallallahu sallam, bir kişinin e, belə dua etdiyini eşidir. Allahumma inni esəlukə bi'annə ləka l-hamd, lə iləha illə ənt. أنت المنان بديع السماوات والأرض يا ذا الجلال والإكرام يا حي يا قيوم فقال النبي صلى الله عليه وسلم لقد دعا الله باسمه العظيم الذي إذا دعي به أجاب وإذا سئل به أعطى دا صلى الله عليه وسلم يعني أوش بلدي أي اللهم həm ancaq sənədir. Deməni Allahım, həm də ancaq sənədir. Səndən başqa haqq nabud yoxdur. Göyləri və yeri yaradan, bol-bol verən sən-sən. Ey Cəlal və İkram sahibi, ey Hayy və Qayyum ə, deyir və beləlik belə Allahdan istəyir və peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, artıq Allahın ən əzəmətli adı ilə dua etdi. Hansı ki, onunla dua onlarça cavab verirlər, onunla istənilərsə ona əta olunur. Ona əta olunur. Və həmçində başqa dəlillərdən biri isə, deməli bu da İbn Məcəzən düşünənində keçir hədis Allah Rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki, e, deməli e, Allahın e, ən əzəmətli adlarından biri hansı ki, o adla dua edəsə cavab verirlər. E, yəni 3 dənə Qurandan 3 surədədir. Bəqərə surəsində, Əl-İmran surəsində və bir də e, Taha surəsində. Fə həmsinin başqa dəlillərdən biri الله صلى الله عليه وسلم بيرقى من بيلة دعاء إثنينش تير همّن كشي أه بويروح اللهم إن أسألك بأن بأنك أنت الله الأحد الصمد الذي لم يلد ولم يولد ولم يكن له كفوا أحد Fə qala Rasulullah sallallahu alayhi və sallam laqad sa'alla Allah bi ismihi al-azam alladhi idha su'ila bihi a'ta wa idha du'iya bihi ajab Deməli həmən ki deyirdi ki Allahım e, səndən istəyirəm şahidlik edirəm ki e, sən özündən başqa haqq məbud olmayan tək və ehtiyacsızsan sən doğmayan doğulmayan ətayb ərabəri olmayansan Peyğəmbər sallallahu əleyhi və səlləm bunu eşidir və deyir ki, "Sən Allahdan o adla istədin ki, əgər o adla nəsə istənilsə, verilər və o adla dua olunarsa, cavab verilir." Bu da onun göstəriş Allahın e, yəni e, yəni adları hərəsinin öz üstünlüyü var, biri digərindən üstünlüyü var e, və necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərində keçdiyi kimi <coughs> Deməli, Əbūl-lullā ibni Məndə, eee, öz, deməli, Töviz kitab, kitabında buyurur ki, eee, ijtihadi məsələdir. Yəni bu məsələdə qəti dəlillərin olmadığını görə, eee, yəni o dəlillər ki, konkret olaraq, yəni bu ad, yəni həqiqətən ən üstün ən əzəmətli adlardan biridir. Allah üçün yəni kim məsələn yuxarıda qeyd etdiyimiz hədislərdə keçən e, yəni e, atlarla Allah'a dua eləyirsə, varid olan atlarla, hansı ki o hədisdə keçib ki, o əzəmətli atdır. E, və və peyğəmbər sallallahu əleyhi və səlləmin yəni hədislərdə xəbər verdiyinə görə, e, yəni inşallah ki, yəni insanın yəni o əzəmətli at ilə Allahdan istədiyinə görə Ə, yəni duasına cavab verirlər və istəyi də ona verirlər. Müvəffəqiyyət is Allahdandır. Sübhənəkilləhə və məhəmmədə şəhid və lâ iləhə illənt. Əstəxfiruk və töbəlik.